Salam, xoş gördük əziz dost, hörmətli tamaşaçı. Sabaha addımla verilişi efirdədir. Yenə dostlarımızla birlikdə görüşünüzə gəlmişik. Sizinlə müzakirə meydanında görüşürük ki, düşüncələrimizi müqayisə edək, fikirlərimizi bölüşək. Böyük dostlarımızdan əsl mətləbləri soruşaq, vətənə, xalqa xidmətdə düz yolda addımlayaq. Hə, əziz yeniyetmələr, bugün sizinlə vətənpərvər kimdir mövzusunu müzakirə edəcəyik. Elə bu məqsədlə də studiyamıza böyük dostlarımızı və həmyaşıtlarımızı dəvət etmişik. Günel xanım Yaqubova, Rüstəmzadə İbrahim, Bağırova Fidan, Məmmədli Nazənin, Səidə xanım Əhmədova, İzüldə xanım Hüseynova və onun şagirdi Nicar Süleymanzadə. Əziz dostlar, Zamgin də qeyd etdiyi kimi, bugünkü mövzumuz vətənpərvər kimdir mövzusudur. Bu mövzu ətrafında müzakirəmizi sizinlə birlikdə aparacaq, mənəvi sərvət olan vətənpərvərliyimizi uca zirvələrə qaldıracağıq. O yerdə ki, söhbət vətəndən gedir, dostdan sovqat muşduluq, düşməndən bac alaram, işıq sütunu kimi sabaha ucalaram Azərbaycan deyəndə. O yerdə ki, söhbət vətəndən gedir, körpüləri, sədləri sinəmlə parçalaram. Sərhəd məftillərimdə bu çobud əllərimlə bir muğamat çalaram Azərbaycan deyəndə. Əvvəlcə sizin hamınıza belə bir sualla müraciət etmək istəyirik. Vətən sərhədi hardan başlanır? Azərbaycan hardan başlayır? Rövşən, sənin vətəninin sərhədi hardan başlayır? Zamiq, mənim vətənimin sərhədi mənim üçün babalarımın ömür sürdüyü Kəlbəcər yaylaqlarından başlayır. Zamiq, sən özün vətən haqda nə düşünürsən? Rövşən, vətən sərhədi mənim ürəyimdən başlayır, Təbriz həsrətindən başlayır, Zəngəzur harayından başlayır. Əziz dostlar, bəs siz bu barədə nə düşünürsünüz? Vətənimizin sərhədi zaman-zaman müxtəlif dəyişikliklərə uğramışdı. Dərbənd keçidindən Zəncan, Həmədan çayına qədər, daha sonra şimallı, cənublu Azərbaycana bölünmüşdü. Lakin mən belə düşünmürəm. Mən düşünmürəm mənim vətənimin sərhədi Araz çayında məhdudlaşır. Mənim vətənimin sərhədi həyata ilk gözümü açdığım an, gördüyüm günəşdən, ilk addığımı atdığım torpaqdan başlayır. Əziz dostlar, Fidan verilişimizin iştirakçıları arasında ən az yaşlı yeniyetmədir. Mən ona həmin sualla müraciət etmək istəyirəm. Fidan, sənin vətəninin sərhədi hardan başlayır? Mənim üçün mənim vətənimin sərhədi ata yurdum olan Xan kəndindən başlayır. Amma şimaldan Rusiya, şimal qərbdən Gürcüstan, qərb və cənub qərbdən Ermənistan, cənub qərbdən Türkiyə, cənubdan İran, şərqdən Xəzər dənizindən əhatə olunmuşdur. Mənim fikrimcə, mənim vətənimin sərhədi gönlümdə olan vətən sevgisindən, gecə yatanda rahat nəfəs aldığım bir yerdən başlanır. Günel xanım, siz yeniyetmələrin, dostlarımızın düşüncələri ilə razısınızmı? Əlbəttə razıyam, amma məncə vətən sadəcə müəyyən əraziyə, sərhədə malik, coğrafi məkan deyil. Vətən anadır, vətən ən müqəddəs torpaqdır. Bizim vətənə olan sevgimiz qəlbimizdə başlayıb, elə qəlbimizdə də bitməlidir. Nə qədər ki Azərbaycan var, demək vətən adlı gözəl diyarımız var. Biz bu diyarı, biz bu cənnət məkanı göz bəbəyimiz kimi qoruyub, bizdən sonraki nəsillərə həm bütöv şəkildə, həm də gözəl şəkildə miras qoymağı özümüzə borc bilməliyik. Mən də burada səslənən bütün fikirlərlə razıyam. Məncə bizim vətənimizin sərhəddi mənə görə qəlbimizdən, şuurumuzdan, alt şuurumuzdan, ruhumuzdan başlayır. Vətən bizim qibləgahımızdır, vətən bizim and yerimizdir. Özünüzü nə üçün vətənpərvər hesab eləyirsiniz? Vətənlə bağlı hər hansı video izləyəndə, əskərlərimizin qəhrəmanlığına şahid olanda, vətənlə bağlı şeir deyəndə ən azından gözümüzdən bir damla yaş axırsa deməli biz vətənpərvərik. Bəlkə də kimsə mənim fikrimdən razı olmaz. Amma əgər mən cəbhədə döyüşən əskərlərimiz üçün hər gecə narahatlıq içərisində dua eləyirəmsə, deməli mən vətənpərvərim. Nazənin o qədər gözəl mövzuya toxundu ki, mən bu davam etdirmək istəyirəm bu fikri. Doğrudan da vətən adı çəkiləndə, vətənin torpağı uğrunda canlı qurban verən oğullarımız haqqında danışılanda hər bir Azərbaycanlının istər-istəməz vücudunda bir titrəyiş. Yəni bu daha çox emotiv ruhlu tipli insanlara daha çox aid olur. Amma bəzən elə insanlar olur ki, onları öz səslərində, öz mimika jestikulyasiyalarında göstərə bilməsələr də, amma hər birimiz, hər bir Azərbaycan vətəndaşı vətən adı çəkiləndə o hissləri gizli də olsa yaşayır. Çox gözəl vurğuladın qızım. Sizin üçün vətən anlayışı nə deməkdir? Rövşən,
Niyə bu suala cavab vermək istəyir? Niyə deyir ki, vətən mənim üçün anadır, vətən mənim üçün ana qədər əzizdir, doğmadır, vətənimə layiq övlad olmaq istəyirəm. Mənim ən böyük borcum dərslərimi yaxşı oxuyub, gələcəyə iri addımlarla addımlamaqdır. Vətən bizim dünyaya göz açdığımız od-ocaqdır. Vətən mənəm, vətən sənsən, vətən bizik. Vətən bu dünyadakı ən ülvi hissdir. Biz hər birimiz bu hissi, bu ülvi hissi qəlbimizdə, şəxsiyyətimizdə, ruhumuzda yaşatmalıyıq. Biz yaşatmalıyıq ki, vətən yaşasın. Ulu öndərimiz Heydər Əliyev vətənpərvərlik haqqında belə bir kəlam işlətmişdir. Hər bir gənc vətənpərvər olmalıdır. Vətənpərvər olmaq üçün hərbdə olmaq lazım deyil. Sənin gənc illərin, işğaldan azad olmuş Azərbaycanda artıq başlamış olan quruculuq illərinin ən gözəl dövrünə təsadüf edəcək. Əziz dost, yəni sənin bu quruculuq işlərinə payın nə olacaq? Bəlkə də işğaldan azad olmuş torpaqlarımızda nəyisə tikə bilmərəm. Bəlkə orada hər hansısa bir abidə ucalda bilmərəm. Mənim ən gözəl töhfəm bu yaşımda video çarxlarla gələcək nəsillərə vətənimin qələbəsini çatdırmaqdır. İşğal edilmiş torpaqlarda mənim quruculuq payım gülləri əkmək, ağacları əkmək, təbiəti sevgi ilə bəsləmək olacaq. Sənin vətəninin dostu və düşməni kimdir? Dost kimi tanıdıqların vətəninin dar günündə sənə dayaq oldu mu? Zamiq Nigar da bu suala cavab vermək istəyir. Onun fikrincə Azərbaycanın yeganə dostu Türkiyədir. Nigar fikirləşir ki, biz bir, iki millət, bir dövlətik. Vətənin dostu vətənin xoş gündə onunla birgə sevinən, pis gündə onunla birgə kədərlənəndir. Öz dostluq mövqeyini Azərbaycanın ən çox ona lazım olduğu müddətdə Türkiyə dövlət ondan heç vaxt əsirgəməmişdi. Onların dəstəyi Azərbaycanı daim ayaqda tutmuşdu. Mən düşünürəm ki, bizim dostumuz Türkiyə dövlətidir. Qaldı ki, düşmən adını belə çəkmək istəmədiyimiz, qadın uşaq demədən bizim xalqımıza zülm edənlərdir. İbrahim, sən bu barədə nə düşünürsən? Mən də yoldaşlarımın fikri ilə razıyam. Bizim dostumuz əzəldən bəri Türkiyə olmuşdur. Bizim çətin günümüzdə, dar günümüzdə qardaşımız Türkiyə, dostumuz isə Pakistan, İsrail bizə dayaq oldu. Vətənpərvərlik yetişməlidir məktəbdə, ailədə. Bu haqda sizin fikriniz mənə maraqlıdır. Ümumiyyətlə, oğlum, bütün hisslər, insana məxsus olan ali hisslər ən başlıca olaraq ailədə formalaşır. Ailədən başlayır. Daha sonra sosiumun növbəti mərhələsi olan məktəbdə formalaşır. Hər bir valideyn öz övladına vətəni sevdirməlidir və bunu özünün şəxsi nümunəsində göstərməlidir. Məsələn, mən yadıma gəlir, biz uşaq olanda bizim evdə yalnız və yalnız Azərbaycan muğamları səslənirdi və bunu bizə mənim anam sevdirmişdi. Azərbaycanın yeraltı, yerüstü sərvətlərini, təbiətini sevdirməyə çalışmalıyıq. Əvvəlcə təbii ki, ailədən, daha sonra isə həmin bu fikirlər, həmin bu hisslər məktəbdə formalaşır. Yeri gələndə riyaziyyat müəllimi də, digər ixtisas müəllimləri də dil ədəbiyyat müəllimləri kimi, tarix müəllimləri kimi vətəni, torpağı, sevgini aşılamalıdırlar şagirdlərinə. Müəlliməmizin də dediyi kimi vətənpərvərlik öncə ailədən başlamalıdır. Hər birimizə ailəmizdə vətəni sevməyi öyrətməlidirlər. Sadəcə mən bir məqama toxunmaq istəyirəm. Öz məktəbimizdə ibtidai sinifdən bu yana hər bir müəllimimiz vətəni sevməyi, vətənin müqəddəsliyini bizə ən gözəl formada öyrətmişdi. Mənim fikrimcə vətənpərvərlik insanın öz içərisində yetişməlidir. Çünki məncə bir insanın öz içərisində vətənpərvərlik olmasa, heç kim onu vətənpərvər edə bilməz. Nə balığın yeri akvaryumdur, nə də bülbülün yeri qəfəs. Hər kəsin bir vətəni var. Mənim də vətənim sənsən. Nəhayət ki, anamız Azərbaycanın döyünən ürəyi gözəl Qarabağa qovuşuruq. Biz uzun zamandır bir ovuc torpağını öpüb qoxlamağa həsrətkən, sən yad ayaqlar tapdağına dözmüsən. Hüsnünə heyran kəslər səni yalnız şəkillərdən oxşayıb sevərkən, sənə yad gözlər baxıb. Doğma səslər, isti nəfəs axtarmısan deyilmi? Qarabağın şikəstəsinə həsrətkən nələr dinlədiyini təsəvvür belə etmək istəmirəm. Tək təsəllin torpağın altında uyuyan elinin iqidlər olub. Torpağının üstü cəhənnəmin olsa da, altı cənnətin olub. Möcüzə istədik. Əslində haqqımız olduğu üçün kiçik, amma əl çatmaz olduğu üçün böyük bir möcüzə. Öz obamızda, öz evimizdə sabahı qarşılamağı idi möcüzənin sirri. İndi artıq möcüzə.
möcüzələr gerçəkləşir. Qarabağ artıq doğma səslər eşidir. Köksünə Azərbaycan bayrağı sancılarkən 28 il susmuş qəlbi təlatümlə coşur. Sevincdən qəlbi ruhuna sığmır. Bağrına basıb öpmək istəyir onu işğaldan azad edən əsgərləri. O da bizim kimi. Bir gözüylə ağlayır, biri ilə də sevinir. Şəhidlərin son nəfəsdə belə vətən sağ olsun deməyi ilə vidalaşır şəhidi ilə. Cənab Ali Başkomandanın rəhbərliyi ilə Qarabağ düşmən tapdağından azad olundu. Azərbaycan dünyaya günəş kimi doğacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qələbəni alqışlamaq, şeirlər demək, ordumuzla, dövlətimizlə fəxr etmək. Bununla siz vətənpərvərlik missiyanızın bitdiyini hesab edirsinizmi? Nazənindən soruşmaq istərdim. Necə ki, vətənə qarşı sevgimiz, istəyimiz bitmir, vətənpərvərlik borcumuz da bir ömür bitməzdir, mən belə düşünürəm. Hər nə qədər vətənlə bağlı şeirlər desək də, mahnılar ifa etsək də, necə anamızın borcunu qaytara bilmərik, eləcə də vətən borcu ödənilməzdir. Xeyr, mən bununla vətənpərvərlik missiyasını tamamlamağı heç etmirəm. Çünki mən istəyər vətənpərvərlik sevgisi bizdə bitməzdir. Çünki mən istərdim ki, Azərbaycan gözəl olsun, onu yaxşılaşdırım. Bu gün gərək hər anımız vətən desin. Qılıncımız, qalxanımız vətən desin. Qəlbimizin hər duyğusu, hər vurğusu vətən desin. Ölənlərin əvəzinə qalanımız vətən desin, vətən desin. Fərqi yoxdur harda olaq. Zamanımız, məkanımız vətən desin. Çox yatdıq, çox mürgülədik qoca millət. Daha möhkəm, daha ötkəm gəlsin səsin. Mürgülədik qoşa-qoşa dağlarımız oğurlandı. Çaylarımız, göllərimiz oğurlandı. Düzlərimiz, söllərimiz oğurlandı, oğurlatdıq. İndi saysaq saya sığmaz. Daha nələr, nələr oğurlanıb. Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Qoca millət, hər andımız amanımız, əgər varsa zərrə qədər imanımız, imanımız vətən desin. Hər yaxşımız, yamanımız vətən desin. Əli kəsik, dili kəsik uşaqlar var. Hələ dustaq, körpə dustaq vətən deyir. Bu nə külək, bu nə bulud, bu nə yağış, bu nə qardır? Didərcinlər üzərində susub durdu, vətən dedi. Qoca millət, daha möhkəm, daha ötkəm gəlsin səsin. Bu gün gərək hər anımız vətən desin. Düşünürəm ki, İbrahim, sənin kimi yeni yetməsi olan dövlət parçalanmaz, bölünməz. Sənin ifadə etdiyin həmin bu şeirdə, yəni o vətənpərvərlik ruhunu duymamaq mümkün deyil. Vətən torpağını müqəddəs ocaq, bayrağımız isə səcdəgah bildilər. Şəhid və qazi olan oğul və qızlarımızın vətənpərvərliyi səni necə dəyişdi? Belə vətən övladları ölkəmizdə saysız hesabsızdır. Onlardan hansılarını tanıyırsınız? Buyur qardaş, mürək sözləri idi. Deməli, bura işğal altında götürdük. Sabah da Ramazanovun ad günüdür. Bilənlər bilir ki, ona Beka deyirlər. Bu təpəndə ona hədiyə edir, Beka təpəsi. Öpürəm. Həsən, Qarabağ kimindir? Qarabağ bizi. Həsən, uğrunda döyüşdüyün vətənin qalib oldu. Zəfər qazandı. Həyat üçün doğuldun, vətən üçün yaşadın. Vətən içində şəhid oldun. Cənnətində rahat uyu. Həmişə 26 yaşında qalan şəhid Həsənimiz. Şair sorma vətən, nədən yaxşıdır? Adı gəncə könüm, dastana döndü, dastana döndü. Bəli, məni şəhid və qazi olan oğul qızlarımızın vətənpərvərliyi dəyişdi. Onlar necə ki, başqa şəhidlərimizin qisasını aldılar, mən də onların qisasını almaq istədim. Mayor Ramid Hacıyev, şəhid. Baş leytinat İbrahimli Adil. Milli qəhrəmanımız Dövlətzadə Cəbrayıl. Fazil Məmmədli, şəhid. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə isə Allah kömək olsun.
Mənim fikrimcə Qarabağ müharibəsi yalnız 2-ci Qarabağ müharibəsindən yox, həmçinin 1-ci Qarabağ müharibəsindən də başlayıb. Buna görə də mən sizə 1-ci Qarabağ müharibəsindən də bir neçə şəhid saymaq istəyirəm. İlk öncə Əliyar Əliyev. Əliyar Əliyev Qubatlı uğrunda gedən döyüşlərdə vəfat etmişdir. Sonra isə Albert Aqarunov. Albert Aqarunov Yahudi idi, amma həmçinin Azərbaycanlı idi. O isə Şuşa uğrunda gedən döyüşlərdə həlak olmuşdur. Bunu da əlavə etmək istəyirəm ki, mənim dayım da Qarabağda qazi olmuşdur. Onun adı Elten Əliyevdir. Mən buradan daima şəfaət eləyirəm. Əskərlərimizin qəhrəmanlığı danılmazdı. Xaricdə yaşamış olsaydınız, vətənpərvərliyinizi necə nümayiş etdirərdiniz? Əgər mən xaricdə yaşamış olsaydım, öz vətənpərvərliyimi belə nümayiş etdirərdim ki, öz tərbiyəmlə, öz əxlaqımla xaricdə Azərbaycanın adını yüksəldərdim. Mən xaricdə yaşamış olsaydım, öz vətənpərvərliyimi öz əməlimlə nümayiş etdirə bilərdim. Ümumiyyətlə düşünürəm ki, harda olmağımızdan asılı olmayaraq, bir yeniyetmə kimi öz vətənimizin tarixini, ədəbiyyatını mükəmməl şəkildə bilməliyik. Xaricdə yaşasaydım, öz tariximi, öz ədəbiyyatımı bizi tanımayan millətlərə layiqli şəkildə nümayiş etdirərdim. Düşünürsünüz ki, bəli, mən vətənpərvərəm və əsirlikdə olan uşaqların, həmyaşıdlarının taliyi sən narahat edir. Bu işin həllini öz variantını söylə. Bəli, mənə əsirlikdə olan uşaqların taliyi narahat edir, öz həmyaşıdlarımın taliyi narahat edir. Onları tezliklə xilas etmək istəyirəm. Onları Ali Başkomandanımızla bir yerdə, ordumuzla bir yerdə, Ali Başkomandamızın siyasəti ilə xilas etmək olar. Mən əsirlikdə olan uşaqları düşünürəm və bunun həll yolunu belə düşünürəm ki, ən yaxşı formada Ali Başkomandanımız İlham Əliyev yerinə yetirmişdir. Əsirlikdə olan insanları yaşından asılı olmayaraq hər birimiz düşünməliyik. Yeniyetmə də, gənc də, yaşlı nəsil də və biz bu sahədə hansı işləri görə bilərik? Təbii ki, dövlət özü bu işi görür, amma biz bir vətəndaş olaraq bu problemi necə həll eləyə bilərik? Siz də, biz də, hər birimiz Qızıl Aypara cəmiyyətinə, Qırmızı Xaç cəmiyyətinə məktublarla müraciət edib onların vətənə geri qayıtmasını tələb edə bilərik. Qarabağımızda erməni yeniyetmələri və erməni sakinləri ilə birlikdə yaşayardınmı və niyə? Xeyr, mən erməni anaları ilə və yeniyetmələri ilə bir yerdə yaşamazdım. Çünki 1992-ci ildə fevralın 25-dən 26-dan keçən gecə Xocalı faciəsi baş vermişdir. Onlar dinc əhaliyə hücum etmişdir. Uşaqlarımız günahsız öldürülmüşdür. Neçə adamımız itkin düşürmüş, hələ də xəbər yoxdur. Neçə insanlar əsir götürülmüşdür. Bu, bizə vurulan yaradır. Biz heç vaxt bunu yadımızdan çıxartmayacaq və onlarla bir yerdə yaşamayacaq. Mən də erməni yeniyetmələri və ailələri ilə qonşu olmazdım. Çünki mən düşünürəm ki, ermənilər keçmişdə necə olmuşdurlarsa, gələcəkdə də helə olacaqlar və indi də helədirlər. Nigar da bu suala cavab vermək istəyir. Nigar da ermənilərə qarşı nifrəti böyükdür. Nəinki onlarla qonşu, hətta heç yer kürəsində də onlarla bir yerdə yaşamaq istəməz. Bəli, mən də sizin fikirlərinizlə razıyam. Çünki illər bundan qabaq biz onlarla birlikdə yaşayırdıq və onun ziyanını da gördük. İndi amma biz onlarla birlikdə yaşamaq istəmərik. Mən əslində onlarla yaşaya bilərəm, amma onların vətənpərvər zamiqlə yaşaya biləcəyini düşünmürəm. Əsrlərlə hissə-hissə bölünən Azərbaycanı birləşdirmək, Təbriz, Ərdəbil, Marağa, bir sözlə Cənubi Azərbaycan. Dağıstan, Borçalı, İrəvan, Azərbaycan vilayətlərindən sıralandığı bir Azərbaycan yaratmaq sənin borcundumu? Bir qərbi Azərbaycanlı olaraq bütöv Azərbaycan yaratmaq mənim ən böyük istəyimdir. Necə ki, bugün işğal altında olan torpaqlarımız Cənab Ali Başkomandanımızın, əskərlərimizin dönməz iradəsi ilə tamamlandı. Artıq bütöv Azərbaycan görürük. Biz bütöv Azərbaycan qələbəsinə sevinirik. Və mən düşünürəm ki, biz əzəli torpaqlarımıza, Cənubi, Qərbi Azərbaycanımıza da qovuşacaq və daha böyük Azərbaycan olaraq dünyaya səsimizi duyduracaq. Bəli, bu mənim vətənpərvərlik borcumdur. Azərbaycanı birləşdirmək Azərbaycan xalqının vətənpərvərlik borcudur. Məncə də bu mənim vətənpərvərlik borcumdur. Əgər biz bugünə qədər Azərbaycan deyəndə Azərbaycanın başı qarı dağlarını, Durna gözlü bulaqlarını nəzərdə tuturduqsa, məncə bundan sonra
artıq Azərbaycan deyəndə vətən uğrunda döyüşən igid oğullarımızı və canından keçmiş şəhidlərimizi düşünəcəyik. Vətən artıq bizim üçün, hər birimiz üçün məğrur duruşlu vüsal deməkdir. Artıq vətən bizim üçün baxışlarıyla heç vaxt unuda bilməyəcəyimiz, son baxışlarıyla unuda bilməyəcəyimiz Elvin deməkdir. Vətən Xudayarın dastana çevrilmiş nəğməsi deməkdir. Vətən yaralı elçinin qırıq səsi, qırıq nəfəsi deməkdir. Vətən artıq bizim üçün düşmənə qan udduran Əliyar Əliyev deməkdir. Vətən gənclərin qəlbinə od salan, gənclərin qəlbinə vətənpərvərlik odu salan Mübariz İbrahimov deməkdir. Xoş siması ilə, gülər üzlüyü ilə, təbəssümü ilə heç vaxt yadımızdan çıxmayacaq Polad Həşimov deməkdir. Vətən öz döyüş dostlarını geridə qoyaraq, siz burada qalın, düşmənin üstünə mən özüm gedəcəyim deyərək polkovniki öz əlləri ilə boğan Dövlətzadə Cəbrail deməkdir. Vətən Laçın döyüşlərində son damla qanını itirən və şəhid olan Rızazadə sən deməkdir. Və vətən müharibənin ilk günündən son gününə qədər döyüşən, amma qələbənin son addımında qələbəyə 1-2 saat qalmış Şuşada şəhid olmuş Surxay Nurçiyev deməkdir. Biz hamımız bütün bu qələbəmizi şəhidlərə borçluyuq və onların ruh qarşısında hamımız baş əyirik. Günel müəllimə, bizim üçün vətən həm də Cənab Ali Başkomandanımız İlham Əliyev deməkdir. Bugün bizim hər birimizin ən böyük istəyi, arzusu bütöv Azərbaycan görməkdir. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Başkomandan, yaşasın Azərbaycan ordusu. İzöldə xanım, verilişimizdə iştirakınıza görə sizə, Nicara, Vidana çox təşəkkür edirəm. Mən də Sabah Addımla veriliş adından Nazəninə, İbrahimə, Səidə xanıma, Günel xanıma dərin təşəkkürümü bildirirəm. Vətənpərvərlik qanımıza anamızın laylasından hopub. Vətənpərvərlik qanımıza atalarımızın, babalarımızın nəsihətlərindən keçib. Biz hamımız 10 milyonumuzda bir qarış torpaq üçün can fəda edən vətənpərvərlərik. Biz elə vətənpərvər millətik ki, düşməni öz vətən sevgimizlə məğlub edirik. Başımız üzərində üç rəngli bayrağımız, qəlbimizdə vətən eşqi, azad Azərbaycanımızı bütün dünyaya tanıdacaq. Vətən üçün şəhid olmuş vətən övladlarının adını uca tutub, onların yolunu şərəflə davam etdirəcəyik. Qəlbinizdə vətən eşqi daima alovlanmaq ümidi ilə sağ olun dostlar. Sabahlara gedən yolda görüşənə dək.